Sabahınız xeyir olsun. 22 oktyabrdı, həftənin ikinci günüdür və Telesəhər 3 saatlik efirlə öz işinə başladı. Həftə ərzində gündəm olan maraqlı və faydalı mövzuları bir-bir sizə təqdim edəcəyik. Onu da qeyd edim ki, bu mövzular məhz bizim komandanın böyük zəhməti və araşdırması nəticəsində ərsəyə gəlir. Biz də əziz həmkarımla birlikdə sizə təqdim edirik. Sabahınız bir daha xeyirli olsun. Sabahın xeyir, Şaiq. Sabahın xeyir olsun, Təranə. Yaxşı dincəldik, istirahət elədik. Bu istirahətdən sonra düşünürəm ki, hələ əlimizdə olan məlumatları da bol enerjimizi də tamaşaçılarımızla rahat bir şəkildə bölüşə biləcəyik. Anonslara gəlincə isə qısa bir anons edin, bu da bir ənənədir bizdə. Hər halda 3 saatlik proqramda bugün nələr təqdim olunacaq sizə? Xarici pul köçürmələrinə nəzarət artırılıb, niyə artırılıb? Bu məsələyə toxunmuşuq, eyni zamanda COVID-19 çox mötəbər bir tədbir və bu tədbirə hazırlıqlarla bağlı mütəmadi tamaşaçılarımıza da məlumatlar təqdim etməyə çalışırıq. COVID-19-a məktəbdə hazırlıq necə olacaq, bu haqda məlumat verəcəyik. Daha sonra bir çoxlarının, xüsusilə avtomobil həvəskarlarının ən çox sevdiyi və diqqətlə izlədiyi Teleseyərdəki xüsusi bir rubrika var. Bu, retro avtomobillərlə bağlı olan bir rubrikadır. Bu dəfə də sizə VAZ-2106, hansı ki VAZ-2106 son illərə qədər, yəni 2005-ci ilə qədər səhv etmirəmsə... Biz artıq onu retro avtomobil hesab edirik. Bəli, istehsal olundu, amma biz ilk istehsalından danışacaq. Hər halda avtomobil həvəskarları üçün çox maraqlı detallar, nüanslar var. Digər təqdim edəcəyimiz çox önəmli mövzular da var. Məsələn, bu antibiyotiklərlə bağlı diqqətimi çəkdi bu mövzu. Bəli, xəstələnən kimi mənim də üst tuturuq antibiyotiklərə. Həkim məsləhəti olmadan. Əslində, çox zərərlidir. Bu barədə də danışacaq, hörməti tamaşaçılar. Amma ənənəmizə sadiq qalaraq, 22 oktyabrda təqvimə nəzər yetirəcəyik. Təqvimdə hansı hadisələr baş verib? 22 oktyabrın keçmişini vərəqləyirik, hörməti tamaşaçılar. Həm ölkəmizdə, həm də dünyada baş verən həmin hadisələrə bir daha nəzər yetirək. ...44 günlük müharibənin 26-cı günündə rəşadətli Azərbaycan ordusu Zəngilan rayonunun Köllü Qışlaq, Malatkeşin, Kənd Zəngilan, Genlik, Vəliqulubəyli, Qaradərə, Çöpədərə, Tatar, Tiri, Əmirxanlı, Qarqulu, Bartaz, Dəlləhli kəndləri və Ağbənd qəsəbəsini, Cəbrayıl rayonunun Sirih, Şıxlar, Məstalıbəyli, Dərzili kəndlərini, Füzuli rayonunun Mollavəli, Yuxarı Rəfədinli, Aşağı Rəfədinli kəndlərini işğaldan azad edib. Yazıçı salnamətçi, jurnalist, tərcüməçi Ceyhun Hacıbəyli 1891-ci il fevralın 3-də Şuşada anadan olub. Müəllifin əsərləri toplanmadığına görə yaradıcılığının mühacirətə qədərki dövrünü ancaq qəzet səhifələrindən araşdırmaq mümkündür. Fransada yaşadığı dövrdə Azərbaycanla bağlı publisistik məqalələr dərc etdirib. Parisdə fransız dilində nəşr olunan Qafqaz və Mühendə ana dilimizdə çıxan Azərbaycan jurnalının redaktoru olub. Görkəmli şair və dramaturg Hüseyin Cavidin oğlu Ərtoğrul Rəsizadə 1919-cu il oktyabrın 22-sində Bakıda dünyaya gəlib. Azərbaycan Pedagoji İnstitutunu fərqlənmə diplomu ilə bitirib. Konservatoriyada təhsil alıb. İlk böyük əsəri fortepiano üçün yazılmış 9 variasiyadır. Skripka ilə fortepiano üçün poema Nizaminin sevgili yar gəlmiş idi qəzəlinə, Nigar Rəfibəylinin Eşq olsun, Türkmən şairi Kəminənin, Leylanın vəsfi, Tahir Rəsizadənin Səninlə Olaydım kimi şeirlərə romans və mahnılar bəstələyib. Azərbaycanda rəssamlıq məktəbinin görkəmli nümayəndəsi, xalq rəssamı Kamil Əliyev Bakı rəssamlıq məktəbində dekorasiya şöbəsində təhsil alıb. Xalçaçı rəssam öz yaradıcılığı ilə Azərbaycan xalq dekorativ tətbiqi sənətini yeni yüksəkliklərə qaldırıb. Xalça sənətinin incəliklərini qoruyub saxlayaraq onu daha da zənginləşdirib. Əsərləri Paris, London, Tokyo, İstanbul, Tehran, Moskva və başqa şəhərlərin nüfuzlu muzey və qalereyalarında nümayiş etdirilir. Vətən müharibəsi şəhidi Xudayar Yusifzadənin xatirə günüdür. O, 1998-ci ildə Bərdədə anadan olub. Vətən müharibəsində könüllü olaraq iştirak edib. Murovdağın, Füzulinin, Cəbrayılın və Zəngilanın azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Oktyabrın 22-sində Zəngilan rayonunun Ağbənd qəsəbəsi istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı şəhid olub. Vətən uğrunda Zəngilanın azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə medalları Azərbaycan bayrağı ordeni ilə təltif edilib.
İngiliz yazıcı Mayn Reid 1818-ci ildə dünyaya gəlib. Vəhşi qərb mövzusunda yazılmış macera əsərləri ilə tanınır. Ən məşhur romanı Başsız adlı 1865-ci ildə nəşr olunub. Yaradıcılığında Asiya, Afrika, Amerika, flora və faunasının təsvirinə geniş yer ayrılıb. Otsuella, Seminolların başçısı, Ağ Əlcək, Qara Mustanger kimi romanları məşhurdur. Əfsanəvi qapıçı Lev Yaşin 1929-cu ildə Moskvada doğulub. Futbolçu kariyerası ərzində yalnız Dinamo Moskva klubunda çıxış edib. SSR yığmasının üzvü olub. 1956-cı il Melbourne Yay Olimpiya oyunlarında və 1960-cı il Avropa çempionatında qızıl medal qazanıb. 1963-cü ildə ona Avropanın ən yaxşı futbolçusu üçün müəyyənləşdirilən qızıl top mükafatı verilib. Yaşın futbol tarixində bu mükafat ata layiq görülmüş yeganə qapıçıdır. Hörmətli tamaşaçılar, bürcülərlə davam edirik. Ətrafımızda bəzən elə insanlar olur ki, bizi düşündürür. Görəsən, bu xüsusilə də o insanlar xüsusi və xarakterə, xasiyyətə malik olurlar. Bizi düşündürür ki, görəsən, bu insan niyə belə davranır? Bəzən əsəb də edə bilir bizi, hətta münaqişələrə belə gətirib çıxara bilir. Və onu da qeyd edeyim ki, bu bəzən onun bürcündən də asılı ola bilir. Bəli. Məsələn, ən dəymə düşər bürclər var. Astroloqlar bunun siyasını çıxarıb. Bir qədər tez inciyə bilən bürclərdən söhbət gedir də, dəymə düşər. Bəli, bəli. Aha. Təbii ki, bu insan xüsusiyyətidir, hər birimiz bunu edə bilərik. Amma ən çox inciyən bürclər sırasında balıq, xərçəng və şir bürcü var. Balıq, xərçəng və şir bürcü. Həyatımızda belə bürclər varsa, onlarla bir qədər daha həssas, daha başqa cür davranmalıyıq məncə. Bəli, soyuq sürüləri olduğu üçün balıq, xərçəng bürcünü mən görürəm və şəxsi təcrübəmdən də bunu deyə bilərəm. Amma şir bürcünün dəymə düşər olduğunu görməmişəm hələ. Sən daha yaxşı bilirsən bu işləri, yüksələn məsələsi var. Aha, təbii ki, bəli. Hər insanın şəxsi xəritəsinə baxmaq lazımdır. Bunu astroloqlar çox gözəl bilir və izah edir. Ona görə də bəzən deyirlər ki, mən xərçəng bürcüyəm, amma yola getmədiyi bürcünün əslində yaxşı yola gedir. Demək ki, bu onun xəritəsində yüksələn bürcünün ay bürcündən asılıdır. Ola bilər, yəni bu daha çox həssas bürclərdir təbii ki, amma bəzi bürclər var. O xatanı da hesab, mən öz bürcümdən nümunə göstərə bilərəm ki, bəzən elə davranış olur ki, xətrimə dəyir. Amma çox rahat da mənim xətrimə dəyəcək adam deyiləm, yəni mən. Bu dəymə düşərlik məsələsində, amma içimdə inciyə bilirəm. Amma çox da yəni kənarda onu göstərməməyə çalışıram, bilmirəm, bu müsbətdir yoxsa mənfi xüsusiyyətdir. Ən əsası odur, mən o xatan bürcünün ən sevdiyim xüsusiyyəti odur ki, pozitivdir. Daimə ətrafdakılara pozitiv verir şahid. Yəni, bir neçə dostum var səndən də əlavə. Onlar da məhz pozitivdirlər. Doğrudan da ətrafa hər zaman müsbət enerji ötürürlər. Əsas odur ki, məmnunsan o xatan bürclərindən. Bəli. Məsələn, əsası budur. Və həftəlik bürclər təqdim edəcəyik sizə. Ulduzlar bizə nələr vəd edir? Qoç bürcü, bürcünüzdə baş verəcək dolunay sizi biraz gərgin və narahat edə bilər. Özünüz barədə müəyyən qərarlar vermək istəyə bilərsiniz, ancaq bu qərarlarda daha təmkinli addımlar atmağınız məsləhətdir. Buğa bürcü, daha çox inanclarınızla bağlı məsələlər sizi narahat edə bilər, mənəvi cəhətdən yorula bilərsiniz, eləcə də fikirləriniz sizi narahat edə bilər. Bu narahatçılığı bir kənara qoyub, daha düzgün və məntiqli qərarlar vermək sizin xeyriniz olacaq. Əkizlər bürcü, sosial çevrənizdə baş verəcək müəyyən gərgin hadisələr baş verə bilər. Dostlarınızla mübahisəli məsələlər yarana bilər, dost çevrənizlə yaşana biləcək mübahisəli məsələlərdə daha təmkinli davranmanız məsləhətdir. Xərçəng bürcü baş verəcək bu dolunay 10-cu evinizdə, yəni iş və kariyera evinizdə təsir edəcək. İşinizdə baş verən gərgin hadisələr ev həyatınıza, ailənizə də yansıya bilər. Ona görə də baş verəcək hadisələrdən uzaq durmağınız və gərginlikdən uzaq durmağınız daha məsləhətlidir. Şir bürcü baş verəcək bu dolunay ən çox 9-cu evinizdə təsir edəcək. Sənəd problemləri ilə qarşılaşa bilərsiniz. Həmçində, hər hansı bir səyahət planınız varsa, onunla üzləşə biləcək problemlər də yarana bilər. Qız bürcü, yaşanacaq bu dolunay ən çox sizin ortaq gəlirlərinizdə problemə səbəb olacaq. Hər hansı bir borc və yaxud da ki, kredit məsələsi gündəmə gələ bilər. Ona görə də xərclərinizi nizamlasanız, daha diqqətli olsanız, daha məsləhətdir. Tərəzi bürcü, yaşanacaq bu dolunay sizin evli həyatınızda və münasibətlərinizdə öz təsirini göstərəcək. Partnyorla münasibətlərdə yaşana biləcək gərginlikdən uzaq durmağınız məsləhətdir. Əqrəb bürcü, yaşanacaq bu dolunay ən çox sizi
sağlamlığınız və gündəlik həyat tərzinizlə bağlı problemləri gündəmə gətirə bilər. Eləcə də yaxınlarınızın sağlamlığı ilə bağlı hər hansı bir problemlə də məşğul ola bilərsiniz. Oxatan bürcləri, yaşanacaq bu dolunay sizin sevgi həyatınıza krizli məsələləri gündəmə gətirə bilər. Sevgi münasibətlərinizə daha diqqətli və təmkinli olmanız məsləhətdir. Həmçinin də həyatınıza olan və sizi həyatdan zövq almağa mani olan insanlarla mübahisəli problemlər yaşana bilər ki, onları həyatınızdan çıxarma qərarı verə bilərsiniz. Oğlaq bürcləri, yaşanacaq bu dolunay sizin ev və ailə həyatınızda yaşana biləcək krizli məsələlər gündəmə gətirə bilər. Ailə üzvlərinizlə hər hansı bir söz-söhbət yaşana bilər ki, gərginliklə uzaq dursanız daha məsləhətlidir. Dolça bürcü, yaşanacaq bu dolunay daha çox yaxın çevrənizlə ünsiyyət problemlərinə yol aça bilər. Bacı, qardaş, yaxın qohum çevrənizlə yaşana biləcək hər hansı bir anlaşılmazlıq ola bilər ki, ünsiyyətinizə və danışığınıza diqqət eləsəniz daha faydalı olar. Balıq bürcü, yaşanacaq bu dolunay ən çox sizi maddi mənada təsir edəcək. Yaxşı olar ki, gəlirlərinizi və xərclərinizi tənzimləyəsiniz. Ona görə ki, heç gözləmədiyiniz bir yerdən xərcləriniz çıxa bilər və bu da sizin maddi gəlir balansınızı zədələnməsinə səbəb olar. Hörmətli tamaşaçılar, biz davam edirik. Daha bir maraqlı mövzumuz var ki, bu da xarici pul köçürmələri ilə bağlıdır. Artıq bununla bağlı müzakirələr aparılıb və xarici pul köçürmələri ilə bağlı yeni qaydalar tətbiq olunacaq. İqtisadi Şuranın iclasında da müzakirə olunan məsələlərdən biri olub. Bu maraqlıdır. Niyə belə qərar verilib? Əslində, statistik məlumatlar göstərir ki, ixracın həcmi azalıb, amma pul köçürmələrinin artımı müşahidə olunur. Burada əsas məqsəd qanunsuz təbii ki, pul köçürmələrinin qarşısını almaqdır. Çünki əgər ölkə xaricinə müəyyən mənada müəyyən məbləğ göndərirsənsə, o rəsmi qaydada olanda faizləri tutulur, vergisi ödənilməlidir. Və bugün təbii ki, bizneslə məşğul olan insanlar da var. Mütəmadi olaraq küllü miqdarda, belə deyək də, ölkə xaricinə valyutaların göndərilməsi, qəbul olunması, bu prosesin ciddi nəzarətə alınması da vacibdir. Ölkənin iqtisadiyyatı üçün vacib məsələlərdəndir. Elə bu mövzuya da toxunmuşuq. İqtisadçı ekspertlərin müəyyən dəqiq məlumatları olacaq. Elə sujetimizdə də geniş ətraflı məlumat ala biləcəyik. Azərbaycandan xarici ölkələrə pul köçürmələrinə nəzarət gücləndirilir. Həmçinin ixracın dəyərinin ölkəyə tam qaytarılması üzrə nəzarət tədbirləri də sərtləşdirilir. Ekspertlər deyir ki, valyutanın ölkədə qalması da əsas hədəflərdəndir. Yəni, bir tərəfdən ölkəyə köçürülən pulun həcmində azalma var. Təxminən 36% yaxın Azərbaycana xaricdən köçürülən pulun həcmində azalmalar müşahidə olunur, amma buna rəğmən ölkədən xaricə köçürülən pulun məbləğində artımlar müşahidə olunur ki, bu da təbii ki, həm qeyri-leqal, həm də ixrac dəyərinin qaytarılması ilə bağlı yubanmalara nəzarətin gücləndirilməsini aktuallaşır. Bu baxımdan yeni nəzarət forması birbaşa qeyri-leqal köçürmələrin qarşısını almaq məqsəd daşıyır. Rəsmi statistika göstərir ki, ixracın həcminin azalmasına baxmayaraq, pul köçürmələrində artım müşahidə olunmaqdadır. Bu ilin ilk yarısında Azərbaycandan xarici 343 milyon dollar pul köçürülüb. Bunlar da əsas məqsədi ondan ibarətdir ki, müxtəlif yollarla ölkədə valyuta axınının qanunsuz valyuta axınının qarşısı alınsın və ölkənin milli sərvətinin hazırda heç bir əslində problemin və gərginliyi olmadığı bu sahəyə diqqət etməklə hökumət orqanlarına, Mərkəzi Bankı bu sahədə daha diqqətli nəzarət aparmağa sövq edir və eyni zamanda da bütün bu maliyyə proseslərinin, maliyyə axınlarının hökumətin diqqətində olduğunu nümayiş etdirir. Bundan başqa statistikaya görə bu ilin ilk 7 ayında ölkənin ticarət dövriyyəsi 26 milyard 239 milyon dollar olub. Bu isə kifayət qədər böyük rəqəmlərdir. Bu məbləğin 15 milyard 446 milyon dolları ixracın payına düşür. Yerdə qalan 10 milyard 793 milyon dollar isə ixrac hesablanıb. Nilufər Səlim, Emin Tağıyev, Tele-Səhər. Təkrar şəhadətnamələrin verilməsi xidməti ilə bağlı yaşayış yeri üzrə qeydiyyat məhdudiyyəti olmadan istənilən asan xidmət mərkəzinə müraciət edilə bilər. Yetkinlik yaşına çatmayan şəxslərin doğum haqqında şəhadətnaməsinin təkrarının əldə edilməsi üçün onun valideyni və ya qanun nümayəndəsi müraciət edə bilər. Müraciət edən valideyn və ya qanun nümayəndə şəxsiyyətini təsdiq edən sənədi təqdim etməlidir.
Həmçinin 16 yaşına çatmış şəxslər şəxsiyyətini təsdiq edən sənədi təqdim etməklə təkrar şahidnamələrin əldə edilməsi üçün müraciət edə bilər. Doğum haqqında təkrar şahidnamələrin verilməsi üçün dövlət rüsumu 3 manat təşkil edir. Sənədin əldə edildiyi qeydiyyat şöbəsinə müvafiq akt qeydinin əldə edilməsi üçün sorğu verilərək xidmət həyata keçirilir. Sözü gedən xidmətlə bağlı valideyn və ya qanun nümayəndə müraciət edə bilmədiyi halda onların etibarnamə ilə səlahiyyətli nümayəndəsi də şəxsiyyətini təsdiq edən sənəd və etibarnamənin əsli ilə müraciət edə bilər. Etibarnamə onlayn qayda təsdiq edilibsə, onun surəti təqdim edilir, yaxud başqa ölkədən əldə edilibsə, etibarnamə müvafiq qayda rəsmiləşdirilmiş olmalı, notariat qaydasında təsdiq və Azərbaycan dilinə tərcümə edilmiş şəkildə təqdim edilməlidir. Az sonra daha ətraflı məlumatlar təqdim edəcək. Hazırda mədəniyyət xəbərlərin vaxtı və zamanıdır. Ölkədə və dünyada baş verən əsas mədəni proseslər elə Teleşəhərdə birbaşa sizə təqdim olunacaq. Amma öncə təqdim edəcəyimiz bir məlumatımız Bəli, olacaq. Biz əslində bu barədə danışmışdıq və bir daha qeyd eləmək istəyirəm ki, Baku Caz 2024 festivalı artıq oktyabrın 17-sindən fəaliyyətə başlayıb və 27 oktyabra dək davam edəcək və festival çərçivəsində müxtəlif konsertlərlə yanaşı ustad dərsləri və caz ulduzlarla görüşlər də baş tutacaq eyni zamanda və dünya ulduzları da həmin festivalda iştirak edəcək. Möhtəşəm. Kim cazı sevirsə, Bəli. Caz həvəskarlarını həmin festivala biz də dəvət edirik. Gözlənilməz hadisələrlə zəngin piyes sözün əsl mənasında tamaşaçıları həm həyəcanlandırdı, həm də intizarda saxladı. Matey Vişkinin müəllif olduğu Panda əsəri qəhrəmanın başına gələn qeyri-adi hadisələrdən bəhs edir. Tamaşa belə məncə maraqlı bir formada tamaşaçıya təqdim olunacaq. Yenə də gözlənilməz bir məsələlər var buradakı. Yəni məncə tamaşaçı maraq doğuracaq. Əsər bir saksofonçu haqqında bəhs eləyir, hansı ki səhər tezdən yuxudan durub yanında bir gözəl bir xanım görür və yadında döyür ki, onlar necə tanış olublar və bütün məsələ buradan başlayır. İnsan münasibətləri üzərində qurulan səhnə əsəri yaradıcı qəhrəmanın tənhalığını, onun həyatının durğunluq içində keçən məqamlarını əks etdirir. Problematika tək tənha yaşayan yaradıcı insanın başa düşülmək istəyi üzərində qurulub. Bu hadisə bütün insanların başına gələn bir şeydir. O kişi obrazında mən canlandırıram, gözümü açıram, görürəm ki, yanımda bir xanım var və hadisə oradan sonra başlayır. Heç bir şey xatırlanmır, heç nə bilinmir bu xanım hardan gəlib, kimdir, dünən harda olub, necə olub, heç nə xatırlanmır. Sadəcə olaraq tamaşa belə getdikcə mövzular sirli olaraq sirli gedir və yavaş-yavaş o sirri açılır. Beləcə məkan və zaman kəsiyi qəhrəmanları birləşdirir və reallıqla yuxu bir-birinə qarışır. Təbii ki, bu da hadisələrin gedişatına təsirsiz ötüşmür. Həm absurddur, həm realdır, həm yəni yuxudur, həm nə bilim, hər şey var burada. Ümumiyyətlə, həm aktrisa kimi də mənim üçün maraqlıdır bu iş. Çünki burada çox ovqat dəyişimləri, hal dəyişimi çoxdur. Düşünürəm, ardımızca apara da bilirik tamaşaçıları. Kədər də var, sevinc də var, sevgi də var, ölüm də var, həyat da var, hər şey var bu tamaşada. Tamaşanın quruluşçu rejissoru və musiqi tərtibatçısı Mikhail Mikhailov, quruluşçu rəssamı isə Umay Həsənovadır. Bildiyiniz kimi, ölkəmiz çox mötəbər bir tədbirə ev sahibliyi edəcək. Söhbət əlbəttə COVID-19-dan gedir. Artıq sayılı günlər qalıb və bununla bağlı hazırlıqlar da uzun müddətdir ki, davam edir. Bir çox qurumlarda, şirkətlərdə də hazırlıqlar gedir. Eyni zamanda orta məktəblərdə də şagirdlərin maariflənməsi ilə bağlı tədbirlər həyata keçirilir. Elə ekologiyanın, təbiətin qorunması ilə bağlı uşaq yaşlarından məlumatlı olmaq çox yaxşı. Bəli, və bir çoxlarına da sual versən, COVID-19 ilə bağlı məlumatsızdır. Düzdür, mütəmadi olaraq sosial mediada da, kütləvi informasiya vasitələrində də bu önəmli, bu mötəbər tədbirlə bağlı məlumatlar təqdim olunur tamaşaçılara.
çox böyük bir tədbir olacaq və bu tədbirə də müxtəlif qurumların hazırlıq prosesi haqqında da sujetlər təqdim etdik sizə. Məktəblərdə maraqlıdır ki, dərsliklər necə keçiriləcək və məktəblilər bu mövzuda nələr bilirlər? Mənim özüm üçün də çox maraqlıdır. Əməkdaşlarımız bu mövzunu araşdırıblar. Gəlin birlikdə öyrənək. Qlobal iqlim dəyişikliyi ilə mübarizəyə həsr olunan dünyanın ən böyük tədbirlərindən sayılan COP29-a hazırlıq işləri bir çox sahədə olduğu kimi orta ümumi təhsil müəssisələrində də aparılır. Ölkəmizin ev sahibliyi edəcəyi bu mötəbər tədbirlə bağlı məktəblərdə Yaşıl Dünya naminə həmrəylik ili mövzusunda dərslər keçirilir. Bu tədbirlərin həyata keçirilməsi il ərzində nəzərdə tutulmuşdur. Layihə çərçivəsində məktəbimizin bütün sinifləri bu tədbirlərə qoşulur. Həftənin müxtəlif günlərində təşkilat saatları, maarifləndirici görüşlər təşkil edirik. Biz valideynlərin və yerli icma nümayəndələrini də bu tədbirlərə cəlb etməyə çalışırıq. Ekologiya aylıqları çərçivəsində məktəb ətrafında yaşıllaşdırma aksiyaları həyata keçirilir. Peşəkar müəllimlər tərəfindən şagirdlərə təbiətə qayğı, ekoloji mövzuda seminarlar, yarışlar və müsabiqələr təşkil olunur. Ekologiya və sağlamlıq haqqında sinifimizdə güşəmiz var. Yaxşı ideya adı altında şagirdlər müəyyən təqdimatlar hazırlayır. Ətraf mühitin çirklənməsinin son fəsadları olaraq aşılanır. Bu sahədə demək olar ki, ən incə detallara toxunula biləcək sahədə işlər verilir. Torpağın, havanın, suyun, nə bilim, yediyimiz qidanın çirklənməsinin qarşısını almaq üçün və yaxud da genomu dəyişdirilmiş meyvədən istifadə etməmək, daha çox gübrə verilmiş meyvədən istifadə etməmək üçün bunların yolları, bütün bunlar dərsin gedişində və yaxud da elektron lövhədə şagirdlərə göstərilir. Normalda bizə elə gəlir ki, bizim içdiyimiz, məsələn, su şüşələrini belə yola atmaq, bu elə belə gəlir. Deyə düşünürük ki, nə olacaq? Yəni bir şüşə ilə, bir butulka ilə. Lakin bunun da bizim təbiətə çox böyük effektləri olduğunu, əlimizdə gedərkən kiçik bir kağız parçasının gələcəkdə digər nəsillərə necə fəsadlar törətdiyini, bunları bizə öyrədirlər. Biz bu dərsdə meşələrini yandırmaq olmaz və suları çirkləndirməmək, tullantılardan az istifadə olunmaq, bir də təbiəti qorumağı öyrəndik. İbtidai siniflər üçünsə maarifləndirmə işləri fərqli şəkildə aparılır. Müəllimlər bizə öyrədirlər təbiəti qorumaq, dünyamızı yaşıllaşdırmaq öyrədirlər. Müəllimimiz bizə tapşırıq ki, biz kədərli dünya eləyək və danışaq. Burada fabriklərin qazları təbiətə ziyan verir. Burada uşaqlar odunu yanıq qoyub gedirlər. Burada isə ağaçları kəsirlər və təbiətə də ziyan verirlər. Və burada uşaq bitkiləri dağıdır və oksigen azalır. Həmçinin layihə çərçivəsində şagirdlərə bu istiqamətdə ev tapşırıqları da verilir. Ekoloji tarazlığı, qlobal ekoloji problemləri, tullantısız texnologiyaya keçid mövzularında əl işlərini nümayiş etdirmələri üçün məktəblilərə müvafiq şərait yaradılır. Əl işlərindən ibarət sərgilər təşkil edilir. Aydan Əliyeva, Emin Tağıyev, Çinarə Vaqif, Teleseher. Vətən sevgisini elə ən yaxşı vətəndən uzaqda yaşayanlar duyur, hiss eləyir və onlar da məhz sevinirlər ki, Azərbaycanımız artıq bütövdür. Bütöv Azərbaycanda sabahlarımızı açırıq və biz tez-tez böyük qayıdış çərçivəsində Qarabağ torpaqlarına köçlərin baş tutduğunu və orada aparılan quruculuq işlərini görürük və Qarabağa Gürcüstanda yaşayan soydaşlarımızın səfəri də baş tutub, bununla bağlı məlumatımız var. Bəli, və mütəmadi təbii ki, bu səfərlər reallaşdırılır, tamaşaçılarımız da məlumatlandırılır. Bugün onların növbəti qruplarından biri haqqında məlumat verəcəyik sizə ki, səfərləri baş tutub, Gürcüstanda yaşayan azərbaycanlıların 30 ildən sonra həmin o torpaqları gəziblər, Azad Xankəndidə olublar, hər halda düşünürəm ki, təəssüratlarını mikrofonumuzu ifadə etməyə çalışıblar. Çünki bəzən doğrudan da elə hisslər, elə duyğular var ki, tərənə onu heç cürə ifadə etmək olmur. Nə qədər söz bazan geniş olsa da, sözlərlə ifadə etmək çox çətin olur. Düşünürəm ki, elə bizim bu soydaşlarımızın da bəs doğma torpaqlarımızla bağlı, 30 illik bu həsrətlə bağlı özlərini ifadə etmələri o qədər də asan olmayıb. Hər halda əməkdaşımız onların yanında olub, gəlin mütəmadi olaraq
bu reallaşan səfərlərin belə deyək də o həzzini, dadını bərabər yaşayaq. Gürcüstandan gələn soydaşlarımızın üçüncü qrupu bu dəfə Xankəndi şəhərinin qonağı olublar. Onlar şəhəri gəzib aparılan tikinti və bərpa işləri ilə tanış olublar. Soydaşlarımız Ermənistan işğalının nəticələrini öz gözləri ilə görüblər. Mən biləsi, ürəyim doğulu, gözüm yaşlı gedirəm Gürcüstana. Onun üçün Qarabağ bizimdir, bizim də olacaq. Azad bir ölkənin, öz torpağını azad etmiş, qəhrəman bir ölkənin evlatlarıyıq. Bu torpaqlar bizim ata-babalarımızın yadigarıdır. Nənə-babalarımızın ruhu var burada. Biz əbədi deyilik, amma torpaq əbədidir. Biz gəldik edərik, amma bu torpaqlar bizim gələcəyimiz üçün, gələcək nəsillərimizin var olması üçün çox lazımdır. Qonaqlar Xankəndi stadionunu, Qarabağ Universitetini, eləcə də şəhərdəki tarixi və mədəni memarlıq abidələrini də ziyarət ediblər. Heç kim təsəvvür edə bilməz ki, Qarabağda belə bir elm ocağı açılsın. Və indi görürsün, Qarabağ, bir-iki saat, belə deyək ki, 4 saatə gəldik bura. Bugün bizim ən böyük qürur və iftihar mənbəyimiz bizim milli dövlətimiz, onun qazandığı uğurlardır. Bax, bizə bu hissləri yaşadan Azərbaycan dövlətinə, onun prezidentinə və Azərbaycan əskərinə minnətdarıq. Soydaşlarımızın azad edilən ərazilərə 6 günlük səfəri sabah başa çatacaq. Deyirlər ki, yanlış da bir naxışdır. Bəzən bir səhv gözəl də görünə bilir. Yəni, söhbət incə səhvlərdən gedir. Və mən bunu mətbəxə aid eləyə bilərəm. İtaliya mətbəxindən danışacaq. Tiramisu, bilmələn, bir çoxlarınız eşitmişsiniz yəqin ki, hansısa bir, belə deyək də, aşbazın səhvi nəticəsində çox maraqlı hekayəsi var. Həm aşbazın, həm də onun yaradıcısı əslində qeyd edir ki, və etiraf edir ki, bu şirniyyat məhz onun həyat yoldaşının və onun rəhbərliyi etdiyi restoranın baş aşbazının səhvi nəticəsində ortaya çıxıb. Yəni, səhvdən belə bir gözəlliyində olması, bəli. Dadlı bir şirniyyat ortaya çıxıb və İtalyan şirniyyatıdır, dünyaca məşhurdur. Öncə İtaliyada, daha sonra isə bütün dünyada məşhurlaşıb. Adının mənası nədir? Çox maraqlıdır. Məni yüksəklərə qaldır. Məni yüksəklərə qaldır, tiramisu ilə. Həm adı gözəldir, həm dadı. Məncə də və dadmaq istəyənlər, ev şəraitində hazırlamaq istəyənlər bizim Teleseherin mətbəxində məncə asan resepti əldə etə bilərlər. Bu səhərdə bizim mətbəximizin qonağı İnci xanımdır və İnci xanımın da öz xüsusi reseptləri var ki, daha çox dünya mətbəxinə üstünlük verir. Sabahınız xeyir olsun İnci xanım. Sabahınız xeyir olsun. Təşəkkür. Və bizim üçün bugün İnci xanım təbii ki, şirniyyat hazırlayacaq, amma hansı şirniyyat hazırlayır? Bu dəfə İtalyan deserti tiramisu seçdim. Və tiramisuya lazım olan ərzaqları da sayaq və gedişatı izah edək. Qaymaq, mascarpone, Savoyardi peçenyesi, tiramisunun əsaslarından biridir. Kakao, şəkər pudrası və soyudulmuş espresso kofesi. İlk öncə kremi hazırlayaq. Kremimiz mascarpone peyniri, şəkər pudrası ilə, yəni dənələr hal almasın deyə mikserlə yaxşıca hamar formaya qədər açılır. Bir qab üçün nəzərdə tutmuşam mən. Burada haradasa 5-6 nəfərli tiramisudur. Buna da mən çəkmişəm əvvəlcədən miqdarını. Yarım kilo mascarpone peyniridir və 200 milli qaymaqdır. 33% qaymaqdır. Və şəkər pudrası nə qədər əlavə edir? Şəkər pudrası 50 qram istəyə görə. Nəzərə alsaq ki, espresso kofesinə də şəkər tozu qatılır, yəni o şirin olur və Savoyardi özü də şirindir deyə biraz nizamlasın, ona görə şəkəri əslində hər kəs ağız dadına görə nizamlaya bilər. Əvvəlcə mikserin az sürətində qarışdırırıq, daha sonra sürətini yüksəldirik. Kremə biraz çox az espresso əlavə edirəm. Əsl tiramisu
laylar şəklində olmalıdır. Savayacı peçenyesi, kofede isladılmış mascarpone peyniri, hər mascarpone peynirinin üzərinə də kakao tozu əlavə olur. Daha rahat olsun deyə krem torbasına doldururuq. Tiramisunu hazırladıqdan sonra ən az yarım saat soyuducuda gözlədirik ki, laylar bir-birinin dadını çəksin və soyuq şəkildə daha ləzzətli olur deyə mütləq soyuducuda saxlayıb yeyirik. Əllərinizə sağlıq, təşəkkür edirəm. Çox gözəldir. Hələ bir az da soyuducuda gözləsəydik ki, möhtəşəm dadı olacaqdı, amma ki, hazırlamağa dəyər. Xanımlarımız birazca əziyyət çəksinlər, mütləq hazırlasınlar bu şirniyyatı. Təşəkkür edirəm İnci xanım. Bizi izlədilər, bizimlə qalın. Sabahınız xeyir olsun. Sağ olun dostlar. Bağa baxarsan bağ olar, baxmazsan dağ olar. Həqiqətən belədir. Kənddə böyüdüyüm üçün mən təbii ki daha yaxşı bilirəm. Kəndin təsərrüfatla da maraqlandığım təsərrüfatını, üçün. Bəli. Və payız ayı oldu, payız ayları başladı, mövsüm başladı. Artıq bu aylarda ağac əkimdən start verilir. Tək özdə ağac əkmək şərt deyil, ağac əkmək asandır. Onu yetişdirmək çətindir. Təran elə diqqətlə baxır. Və əkmisən ağac? Bəli. Təxminən həyatında nə qədər ağac əkmisən? Axırıncı dəfə qazdığımız quyunun dərinliyi nə qədər olur? Çox deyil, 5 metr. 3-4 dənə ağac əkmişəm və çiyələk də əkmişəm, onu deyim. Çiyələk də əkmişəm. Bilirsən nə xoşuna gəlir adım? Bunu ağacı əkirsən, ona qulluq eləyirsən, övladın kimi olur da. Bəli. Daha sonra o inkişaf etməyə başlayır, yarpaqlanır. Və onu dedim ki, o sevgini hiss eləyirlər. Əlbəttə. O düzgün torpağın seçilməsi, mövsümün düzgün seçilməsi ilə yanaşı, sevgini, oradan da canlıdır. Və sevgini hiss etdiyi zaman bir də baxırsan ki, boy atıb, yarpaqlar daha böyükdür, yaşıldır və meyvə gətirən ağacdır, təbii ki, meyvələr də daha dadlıdır. Eynən. İndi təbii ki, böyük təsərrüfatları olan insanlar bu xırda detalları bilir, amma ola bilər məsələn, 2-3 sot həyət olan, nə bilim, həyət evləri olan insanlar orada bir bağ yetişdirmək arzusunda olurlar. Elə təqdim edəcəyimiz sujetdə, payızda ağacı necə əkmək lazımdır, yeri necə düzəltmək lazımdır ki, istədiyimiz effekti ala biləydi o ağacdan. Daha ətraflı sujetimizdə elə bütün bu suallara cavab tapmağa çalışmışıq. Ağac əkini zamana uyğun müəyyənləşdirilir. Öncə ərazi düzləşdirilir, təmizlənir. 2 dəfə çarpaz şumlanır. Sonra malalanıb sxemə uyğun cərgələr çəkilir. Bununla yanaşı ağacın və torpağın xüsusiyyətinə uyğun olaraq 40 və ya 50 cm enində və dərinliyində çalalar qazılmalıdır. Tinglər münbit torpaq və üzvi gübrə qarşılığı ilə çalanın ortasında əkilməlidir. Elə ağaclar var, elə cinslər var, onlar yalnız payızda əkilməlidir. Onlar o cinslərdir ki, onlar qış şaxtalarından ya əziyyət çəkirlər, ya da ümumiyyətlə qış şaxtalarında quruyub tələf olurlar. Əkinin xüsusi qaydası var. Əkindən qabaq çala əkindən xeyli qabaq qazılmalıdır və çala yəni əkinə hazır olmalıdır. Ola bilər ki, çalada xəstəlik törəcilər, ziyanvericilər olsun. Eyni zamanda əkinə hazırlıqlardan biri də ora üzvi çürüntülərin, peyinin, qıda maddələrinin çalanın ətrafına yığılmasıdır. Yazda əkilən ağaclar günəşin təsirinə məruz qala bilər. Buna görə də onu şimal və ya şimal-şərq istiqamətlərində əkmək lazımdır. Öncə ağacın ətrafında balaca çuxur qazılır. Ora 2-3 vedrə su tökülür. Bununla sadəcə torpağı sulamırıq. Eyni zamanda nəmləndirərək köklərin torpağa tam oturmasını təmin etmiş oluruq. Çuxuru doldurarkən isə torpağın yalnız üst qatı istifadə edilir. Ağac əkimi yaz və payız aylarında olur. Əgər əkim payızdadırsa, oktyabrın ikinci yarısından gec olmayaraq, əgər yazdadırsa, aprelin ikinci yarısından, mayın əvvəlindən gec olmayaraq həyata keçirilməlidir. Çünki gec əkildikdə zəif kök salır və əlavə suvarılmağa ehtiyac duyulur. İndi hal-hazırda mən də nabatiyyat bağında bir ağac əkəcəm ki, mənim də burada bir izim qalsın.
Ağacı əkərkən köklərin çuxur boyutdan uzadılmasına, uclarının yuxarıya doğru əyilməməsinə diqqət etməliyik. Dipçəkdə yetişdirilən bitkilərə gəlincə, onları istənilən yerdə əkmək mümkündür. Və bu qaydada səliqəli biz açdığımız hazır yuvaya qoyularaq böyrü uyğun qaydada, yəni o qazılanda torpaq necə tökülübsə, yəni üst torpaq həmişə dipçə bitkilər üçün qazılanda üst qidalı torpaq bir tərəfə tökülür, altın qidasız hissəsi çalanın bir tərəfinə tökülür. Məhsulun bol olması və ağacın yaxşı inkişaf etməsi üçün torpağa gübrə vermək lazımdır. Payızda verilən üzvi və mineral gübrələr, kalium, fosfor bitki üçün vacib elementlərdəndir. Günay Ilqarqızı, Zaur Həşimov, Teleseher. Və mənim əziz həmkarımın ən sevdiyi rubrika gəldi, yetişdi, retro rubrikasından gedir söhbət və Şaiq demək olar ki, avtomobillərə elə sevgi ilə haqqında danışır ki, izah edir ki, oradan da istəyirsən ki, buradan çıxım, gedim avtomobillə bir maraqlanım görüm. Və bu dəfə də yenə də Jiguli seriyasından olan VAZ 2106 avtomobilləri haqqında danışacağıq və mən nə düşündürür məni Şaiq? Bu avtomobillər biz demək olar ki, ətrafımızda yaxın keçmişdə, Bakımızın küçələrində də gördük, ətrafımızda 5 nəfərdən 3-ündə də bu avtomobili görürdük və məni o düşüncə götürüb ki, bizim bu yaxınlarda gördüyümüz avtomobil artıq retro hesab olunur. Retro hesab bunun depresiyasını. Bu nəyi göstəricisidir? Bu onun göstəricisidir ki, biz yaşlanırıq, biz qocalırıq. Bəli, amma həqiqətən də bu avtomobillərin xarizması bizim üçün bir ayrıdır. Ola bilər məndə bunun bir xatirəsi də var. 87-ci ildə mən doğulmuşam, dünyaya gəlmişəm və bir ay sonra da atam avtomobil alıb. 87-ci ildə. Zavod 06. Oradan da gələn bir ola bilər bu o dönəmin avtomobilinə olan sevgi var içimdə və mütəmadi olaraq bunu da davam etdirirəm. Amma mən tək deyiləm. Məndən başqa belə insanlar da kifayət qədər çoxdur. Bakı toylarında bu arada, kənd toylarında hələ də bu avtomobillərin kartecindən istifadə olunur. Və VAZ 2106 dövrünün ikonası hesab olunub. Aha, bunu belə də deyə bilərik. 75-ci ildən istehsal olunub Təranə. 75-ci ildən 2005-ci illərə qədər, səhv etmirəmsə bu illərə qədər mütəmadi istehsal olunub. Amma bəzi detallar var ki, adi avtomobil kimi biz ona baxa bilərik. Amma bəzi detallar var ki, onları məsələn o avtomobilin idarə edənlər bilməlidir. Bunu da araşdırdıqda, tarixinə nəzər saldıqda müəyyən edib ortalığa gətirmək olur. Həyatında idarə etmirsən heç? Mexanika. Bir dəfə idarə etmək istəyirdim və onda dağ başında. Demək ki, dağdan aşağı düşmüşsün. Elə hazırlaşırdım dağdan aşağı düşməyə saxladılar. Ehtiyatlı olmaqda fayda var və Vitali də avtomobil həvəskarıdır. VAZ 2106. Deyir, məni yolda qoymasına baxmayaraq, bu avtomobili heç bir zaman satmayacağım. Bəzən əsəbləşir yaxı, avtomobil bizi incidəndə deyir ki, bunu mütləq satmaq lazımdır. Amma bu avtomobillər o avtomobillərdən deyil, daha ətraflı rubrikamızda. Hazırda sürəcəyim maşın VAZ 2106-dır. O vaxtlar Bakı şəhərində ən çox rast gəlinən avtomobillərdən biri də bu olub. Maşına diqqət yetirsək, zavod istehsalı olduğu bəllidir. Mühərrik 1,5 litr həcmdədir. At gücü isə 72-dir. Bu maşını yoxlamamaq qeyri-mümkündür. Keçmişə səyahət. Bəli, retro avtomobilləri gördüyü də bir anlıq ötən illərə qayıdır, ağlımızda müxtəlif xatirələr canlanır. Elə VAZ 2106 markalı maşınları görəndə də bu hissləri yaşayırıq. Müsahibimiz Vitalik Malakov deyir ki, bu avtomobilə sahib olmaq onun da uşaqlıq arzusudur. Aradan uzun illər keçsə də nəhayət istəyinə çatıb. 60 min yol gedib, almağa bunu bir 3 il buna qabaq almışam. Bir dənə yaşlı kişidən zərgər işləyirdi o vaxtları. Ucar rayondan gəlib götürmüşəm onu. Bu məndə o şey, bəlkə bir 5-ci ya da 6-cı klasika maşındır. Bəlkə ondan da çox olub, bəlkə 10 dənə klasika maşınım olub. Mənə xoşum gəlir, klasika maşın xoşum gəlir. 06 elə bir ki, Sovetin şahıdır da, elə sayılır, elə deyirlər.
Sovetin vaxtından da elə deyirdilər. Vaz 2106 avtomobilləri 1975-ci ildən istehsal olunmağa başlayıb. O dövrdən nə az, nə çox düz 50 il keçib. Vitalik Malaxov avtomobilində yaranan nasazlıqlarla bağlı müəyyən dəyişikliklər edib. Ümumilikdə isə retro maşınların xarici görünüşünə əlavələr etməyin tərəfdarı olmadığını deyir. Avtomobildə belə təkərləri çıxartdım. Zavadsko təkər vardı üstündə, onları çıxartdım. Biraz diskləri rəngləmişəm. Biraz motorunu əl gəzdirmişəm. Bir də ximçistka elətdirmişəm. Bir dənə də belə bir sok rəng vurulub maşında. Qala hamısı zavad maşındır. Başqa artıq heç nə qoymaq istəmirəm axı bundan. Burada nə varsa zavadskoyda artıq düzdür. Bir iki dən belə balaca şeyləri artıq qoymuşam. Məsələn, ora magnetofon qoymuşam, gizlətmişəm. Kolonkalar CD-nin altına qoymuşam. Başqa heç nə qoymaq istəmirəm. Bir dəfə bölgəyə səfəri zamanı Vaz 2106 onu hətta yarı yolda da qoyub. Amma heç vaxt satmaq fikrinə düşmüyüb. Bu isə onun ailəsinin bu üzvünə çevrilən avtomobili olan əvəzi sevgisindən xəbər verir. Ələkbər Salih, Emin Tağıyev, Teleser. Bəzən mənəvi istirahət etmək üçün təbiətin səsini dinləmək istəyirsən və təbiətdə o quşların cəhcəhi insanı ruhən dincəldir əslində və o həmin quşlar sərçələr idi ki, niyə keçmiş zamanda deyirəm, artıq sərçələrin səsi demək olar ki, eşidilmir. Biz həyat evində yaşayırıq Şaiq və pəncərəmizin önünə də tez-tez sərçələr qonurdu, tez-tez səsini eşidirdik və xüsusilə isti aylarda və bu yay demək olar ki, mən sərçələri görmədim. Niyə azalıb? Maraqlıdır. Çox maraqlıdır. Bu da maraqlı bir təbiət hadisəsidir. Hər halda bu prosesləri də mütəxəssislər daha yaxından, daha dərindən izləməlidirlər. Haqlısan. Əvvəllər hər şey tamam başqa idi, mən bilmirəm. Mən bunu danışanda bəzən deyirlər ki, özü elə aparırsan ki, güya qocalmısan. Amma elə deyil əslində. Əvvəllər ağacların gül açması, meyvə verməsi tam fərqli idisə, indi görürsən ki, hər şey dəyişir zamanla, müasirləşir. Amma bizim əsas mövzularımızdan biri bugün Zaqatalaya gedəcəyik dostlar. Çünki Zaqatalada əməkdaşımız sakinlərdən də soruşub bunun səbəbini. Hər halda mütəxəssislərin də açıqlamaları var. Son zamanlarda sərçələrin sayının azalması nə ilə bağlıdır? Bu gələcəkdə hər hansı bir təbiətin dəyişimində təhlükə yarada bilərmi? Mütəmadi olaraq. Təbii ki, təbiətlə insanlar yarışdadılar, bu mövzular araşdırılır. Hər bir canlının bir xüsusi rolu var. Mütləq, mütləq, əlbəttə ki. Və bu sərçələrin sayının az olması nə ilə bağlıdır? Mövsümün tez-tez, sürətli dəyişməsi ilə mi bağlıdır? Hər halda daha ətraflı sujetdə olacaq. Musiqilərimizdə deyildiyi kimi, payız gəldi, uçdu, getdi quşlar. Ancaq biz hazırda köçəri quşlardan deyil, insanlarla daima eyni məkanı paylaşan sərçələr və onun kimi quş növlərindən danışacaq ki, son illərdə onların sayının azalması müşahidə edilir. Bəs faunamızın əsasını təşkil edən bu quş növlərinin azalmasına səbəb olan amillər nələrdir? Bunları araşdıracaq. Bir neçə il əvvələ qədər Zaqatalanın park və bağlarında da quşlar, eləcə də sərçələr çox olub. Onların səsi bura istirahətə gələnlərin ruhunu dincəldi. Amma nə vaxtda azalıblar, gözə az görünürlər. Sakinlər də bunun fərqindədirlər. Uşaqlıqdan həmişə parklarda falan oturanda görürdük ki, quşlar da bizlə bir yerdə oynayırlar, yemək yiyirlər. Son müddətlərdə bunları görmürük, yəni... Biz onlardan zövq alırdıq. Quşların azalmasını isə əsasən ekologiyanın çirklənməsi ilə izah edirlər. Bu boyda silahlar, partlamalar, havalarda bilirsən bala? Ekologiya çirklənir. Heç yerə getmir. Sudur, buxaranı havaya gedir, havada qaytarır. Bu qədər atılan bombalar harada qalır havada? O da yağış vaxtasıyla, ildirim vaxtasıyla tökülür yerə. Ekologiyanın çirklənməsi budur. Hər, məsələn, dükən vəzifəni özü yerinə yetirsə, hər ekoloji çoramaz. Çəkilişimizə əsasən fərqli quş növlərini görüntüləmək məqsədi ilə əsasən park və meydanlardan apardıq. Lakin bu ərazilərdə belə nadirən də olsa fərqli quş növlərini görüntüləyə bilsək də, sərçə və digər sərçə növlərinə ümumiyyətcə rast gəlmədik.
Rayonun gəncləri quşları yenidən təbiətimizə qaytarmaq məqsədi ilə bir sıra işlər görürlər. Süni yuvalar hazırlayırlar ki, quşlar qışı orada keçirsinlər. Quşların yox olmasının qarşısını almaq üçün, belə deyim sizə, quş yuvalar düzəldirlər ki, quşların hal-hazırdakı vəziyyətə əsasən, yəni qalmalarına və uzaqlaşmasının qarşısını alması üçün çalışırıq və müsbət nəticələr əldə etdiyimizi demək olar. Sərçələrin azalmasının başqa səbəbləri də var. Mütəxəssislər bu sırada yeni tikililərin sayının çoxalması, binaların dam örtüyünün dəyişdirilməsi və fasadların üzlənməsini qeyd edirlər. Başqa səbəblər də var. O cümlədən təbiətdə yem ehtiyatının azalması. Havanın qeyri-sabit keçirməsi, meşələrdə, yəni ki, ağaclarda, kollarda bitən meyvələrin tökülməsinə, tez tökülməsinə səbəb olur və quşların yem bazası kəskin azalır. Bu da bir səbəblərdən birini qeyd eləmək olar ki, kənd təsərrüfatda, ənənəvi kənd təsərrüfatda güclü pestisidlərdən, gübrələrdən, kimyavi gübrələrdən istifadə olunur. Bu da suyun çirklənməsinə səbəb olur. Davamlı kənd təsərrüfata keçməsi daha məsləhətli olar. Düşünürəm ki, zəngin faunamızın əsas göstəricilərindən olan bu canlıların təhlükəsizliyini elə özümüz təmin etməliyik, bəlkə də süni yem ehtiyatları qoymaqla onları geri qazanmalıyıq. Çünki hər bir canlının ekoloji balansın qorunmasında öz mühüm rolu var. Və havalar soyuqlaşır artıq və infeksiyon xəstəliklər də get-gedə çoxalır. Və infeksiyon xəstəliklərə düçar olan kimi nə edirik? Dərhal üst tuturuq dərmanlara, xüsusilə də antibiotiklərə. Bəli. Amma həkim məsləhəti olmadan qətiyyən məsləhət deyil ki, antibiotiklərdən istifadə olunsun. Çünki ciddi fəsadlara gətirib çıxara bilər orqanların sıradan çıxmasını eyni zamanda. Elə adamlar var, deyir ki, qardaş, mən özüm-özümün həkimiyəm. Bu əslində bu mövzunu bir çoxları səhv başa düşüb. Özün özümün həkimi olmaq o demək deyil. Ürəyim istəyən dərmanı istədiyim vaxt aptekdən alıb antibiotiki qəbul edə bilərəm, bu doğru deyil. Ciddi fəsadları ola bilər. Müəyyən bir zaman keçdikdən sonra yeri gəlmişkən insan bunu hiss etməyə başlayır. Mütəxəssislər, həkimlər həyəcan təbili çalırlar. Olsun. Yüngül baş ağrı da ola bilər, müəyyən qızdırma ola bilər, soyuq dəymə, virusa yoluxa bilərsiz. Həkim nə üçündür? Həkim müraciət üçündür. Müraciət etmək lazımdır. Heç şübhəsiz ki, əhatəmizdə məsləhət ala biləcəyimiz bir telefon zəngi qədər yaxın həkimlər də var. O həkimlərdən mütəmadi məlumat almaq lazımdır. Əks halda nələr baş verə bilər? Yəni, antibiotiklərin qəbulu, məsləhət olmadan dərmanların qəbulu hansı fəsadlar yarada bilər? Bu mövzunu araşdırmışıq. Havaların soyuması mövsümü virus və infeksiyaların yayılmasını sürətləndirir. Qrip, qızdırma, öskürək kimi müxtəlif infeksiyon xəstəliklərə yoluxanlar isə xilas yolunu antibiotiklərdə görürlər. Antibiotiklər ümumiyyətlə bakteriyaları öldürən dərmanlar var, yəni preparatlar var. Yəni bunlar hər hansı virus əleyhinə və yaxud da göbələk əleyhinə təsiri yoxdur. Bunlar birbaşa bakteriyalar üzərinə təsiri var və unutmamaq lazımdır ki, bu xəstəliklərin çoxunun səbəbi virus mənşəli infeksiyalardır. Yəni, virus mənşəli infeksiyaları olduğuna görə onların antibiotik istifadəsinin heç bir mənası yoxdur. Antibiotiklər onları sağaltmır, əksinə virus mənşəli xəstəliklərdə antibiotik istifadəsi xəstəliyi ağırlaşdırır və yaxud da müalicənin gedişatını uzadır. Virusa yoluxanlar arasında uşaqlar çoxluq təşkil edir. Vəziyyətdən çıxış yolu axtaran valideynlərin əksəriyyəti isə həkimlə məsləhətləşmədən müxtəlif dərmanlarla müalicəyə başlayırlar. Lakin pediatrlar bunun yanlış olduğunu deyirlər. İlkin olaraq müalicəyə başlamamalıdır valideynlər. Çünki hər kəs bildi, bilmədi, hər hansı bir diaqnozu dəqiqləşdirmədən virus xəstəliklərində belə antibiotiklərdən istifadə eləməyə çalışırlar. Antibiotiklər bildiyimiz kimi qızdırma salıcı dərmanlar olmadığı üçün həmən qızdırması olan uşağa antibiotik başlamaq olmaz. Onların əlbəttə yerli, yersiz istifadəsi zamanı fəsadları çoxdur. Bəzən sağalmaq üçün istifadə etdiyimiz dərman vasitələrinin nəzarətsiz qəbulu ağır nəticələnə bilir. Mədə-bağırsaq sistemində və qaraciyərdə fəsadlar törədir. Buna görə də mütəxəssislər həkim məsləhəti olmadan antibiotiklərin qəbulunu tövsiyə etmirlər.
Salatin Pirmuradova, Zahar Haşimov, Telesəhər. Qədim təsərrüfat sahələrindən biri olan üzümçülüklə bağlı görüntülərimiz olacaq, hörmətli tamaşaçılar. Ölkəmizdə də hər zaman üzümçülüyün inkişafına diqqət yetirilib. Təbii ki, buna mümbit şəraitin də olması əsas səbəblərdən biridir ki, hər zaman diqqət yetirilib. Və biz hazırda bir neçə ümumiyyətlə üzümçülüklə bağlı inkişaf edən bölgələrimizin adını çəkə bilərik. Onlardan Gəncə və Şamaxının biz üzümçülüklə məşğul olan həmin o əks etdirən görüntüləri təqdim edəcəyik Qızıl Fond rubrikamızda. Əziz Gəncəlilər, əziz Şamaxı sakinləri, ekrana yaxın əyləşin. Buradan sizə salamlarımızı göndəririk sabah-sabah. 1959-cu ildə qeydə alınan bu görüntülər əminəm ki, bir çoxlarınızın diqqətini çəkəcək. Kənd zəhmətkeşləri, üzümçülüyün inkişafında onların da böyük bir əmək olub təbii ki və bu zəhmətkeşlərin görüntüləri, üzüm yığımı bizim Qızıl Fond vasitəsilə həmin o aqqaralı kadrlar sizə təqdim olunacaq. Şamaxıdakı Lenin adlı safxozun üzümçüləri bol məhsul uğrunda ciddi mübarizə aparırlar. Safxozun qabaqcıl fəhlələrindən Rəhilə İmanova tənəklərə qayğı ilə qulluq edir. Fəhlələr və mexanizatorlar qərarı almışlar ki, 7-liyin birinci ili olan 1959-cu il onlar üçün əmək sahəsində yeni yüksəliş ili olsun. Traktorçular bitkiləri vaxtında becərmək və torpağı alaq otlarından təmizləməklə bol məhsulun əsasını indidən qoyurlar. Şamaxı üzümçüləri Bakının, Sumqayıtın, Mingəçevirin və başqa şəhərlərin zəhmətkeşlərini bol üzümlə təchiz edəcəklər. Kirabat şəhərindəki Nizami adına üzümçülük safxozunun 500 hektarlıq sahəsində qızğın iş gedir. Bu il Respublikamızın üzümçüləri 87 min ton məhsul əldə edəcəklərinə söz vermişlər. Safxoz işçiləri bu şərəfli vəzifənin yerinə yetirilməsi üçün indidən çalışırlar. Burada böyük şərab zavodu vardır. Şərab şüşələrə boşaldılmazdan əvvəl mütəxəssis Ramiz İsmailov tərəfindən yoxlandır. Zeynət Əliyevanın işi yalnız şüşələri konveyerə düzməkdən ibarətdir. Qalan işləri isə avtomat özü görür. Gündə 18 min şüşə şərab. Məlumatlandıq, marifləndik, dedik gündür, əlləndik və gəldik. Növbəti verilişimizin də sonuna, hörmətli tamaşaçılar. Və biz sizdən ayrılırıq sabaha qədər deyirik. Sabah yenə eyni saatda görüşəcəyik sizlə. Bəli dostlar, bugünlük bu qədər və sabahda komandamız birlikdə hazırlaşıb ən maraqlı mövzuları gündəmə gətirməyə çalışacaq. Teləsəhər rəsmi bizim İnstagram səhifəmizdir. YouTube platformasında da Teləsəhərə aid olan kanalı izləyib həftənin günün ən maraqlı və ən fərqli sujetlərini izləyə bilərsiniz dostlar. Sabaha qədər deyirik, özünüzü qoruyun, sabahda burada olacaq, qismət olsa. Sağ olun.